İmişli rayon istixanalarında pomidor məhsulunun yığımı davam edir. Hal-hazırda dayandığımız istixanada Red Guard sortu adı ilə tanınan pomidor məhsulu yetişdirilir. Bu sort öz məhsuldarlığı ilə seçilir. Belə ki, gördüyünüz bu kollar hər biri mövsüm boyu 35-40 kilograma qədər məhsul vermək gücünə malikdir. Bu istixana 2 hektardan ibarətdir. 50 min ştil əkilib hal-hazırda. Hamısı istifadə olunur, yetişməkdədir, böyüyür. Pomidorun sortu Red Guard sortudur. Hollandiyadan gəlmə sortdur. Çox keyfiyyətli, məhsuldar və dadlı pomidorlardır. Bu günləri demək olar ki, bizim 5-ci yığımımız başlayıb. Təxminən pomidoru avqust ayının 10-unda biz əkmişik, hal-hazırda yığımdadır. Təxminən 60 gündən ibarət olar ki, pomidor yetişir, qızarır. İmişli rayonunda 16 nəfər fermer istixana təsərrüfatı ilə məşğuldur. İstixana təsərrüfatının sahəsi 10,2 hektardır. Bundan 3,8 hektara xiyarın payına düşür, 6,4 hektarda pomidorun payına düşür. Rayon ərazisində bugünkü günə qədər 225 ton pomidor məhsulu istehsal olunub, 64,2 tonda xiyar məhsulu istehsal olunub. Rayon ərazisində bugünkü günə qədər də yığım davam etdirilir.